Tibbi tullantılar xüsusi qaydada çeşidləndikdən sonra xüsusi avtomobillərlə bu qaydada xüsusi poligona zərərsizləşdirilməsi üçün gətirilir. Tullantıların idarə edilməsi mərkəzində partlayıcı və radioaktiv maddələr istisna olmaqla qaz maşlamı, çirklənmiş torpaqlar, istifadə müddəti bitmiş qida məhsulları, tibbi tullantılar və digər bu tipli tullantılar qəbul edilərək zərərsizləşdirilir. Poligonda 20-dən çox işçi çalışır. İlk öncə tibb müəssisələrindən gələn tibbi tullantılar qeydiyyata salınır, içəri keçəndə tərəziyə çıxır, yük ölçülür, ondan sonra yandırılma sobası yerləşdirən əraziyə yaxınlaşır. Tibbi tullantılar paketlənmiş, gördüyünüz kimi germetik konteynerlərin daşınır, germetik paketlənir. O paketlər yerə düşürdükcə QR kodla təhvil verilir sürücü tərəfindən və QR kodla da poligon əməkdaşları tərəfindən qəbul edilir. Tibbi tullantılar qəbul olunduqdan sonra xüsusi peç vasitəsilə tamamilə zərərsizləşdirilir. Tullantılar əvvəlcə sobanın birinci kamerasında 800 dərəcədə yandırılır. Yanma zamanı əmələ gələn zərərli qazlar 1200 dərəcədə ikinci kamerada təkrar yandırılır. Tullantıların tərkibindəki zəhərli qazlar minimuma indirilir və atmosferə buraxılır. Gün ərzində təqribən 20-25 kubmetr tibbi tullantı zərərsizləşdirilir. Hazırda ölkəmizdə bizim eyni zamanda zərərsizləşdirmənin də daha təkmil şəkildə qurulması ilə bağlı kifayət qədər gedəcəyimiz yol var. Ona görə biz daha çox bu tullantıların ən azından düzgün şəkildə utilizasiyasının təmin olunması qarşımızda duran məsələlərdən biridir. Bilirsiniz, Balaxanı zonasında Təmiz şəhərinin həm yandırma zavodu var və orada iki yeni qurğu qurularaq bu cür təhlükəli növdü bir tullantılar təhlükəsiz növə keçiriləcək, yəni sterilizə olunacaq və onlar yandırma zavodunda yandırılaraq əlavə enerji əldə ediləcək. Səhiyyə, Ekologiya və Təbii Sərvətlər Nazirlikləri tərəfindən tibbi tullantıların idarə edilməsi sayəsində koordinasiyalı fəaliyyətin təmin edilməsi məqsədi ilə işçi qrup yaradılıb. Tibbi tullantıların düzgün idarə olunmasına dair tibb işçiləri üçün maarifləndirici tədbirlər keçirilir. Rövşən İlyasov, Nuran Ələkbərli, Rafiq Kəngərli, AzTV Xəbər.